Hələ gözlərində dünya təzə idi. Mavi göylərin sərhədsiz genişliyində arzularını, xəyallarını qururdu. Necə azaddı, necə bəxtəvərdi bu genişlik. Kaş ki, bir səs olub, işıq sürəti ilə milyonların qulağına dolaydı. Kaş ki, bütün gözlər genişliyə baxaydı. Xəyallar gerçək, işığına milyonları səsləyən sehirli aləm, mavi ekran arzuların qanadı olacaqdı. O, müharibənin ilk ilində anadan olmuşdu, 1941-ci ildə. Qanlı qadalı o illərin kadrları kiçik dünyasında özünə yer eləyirdi. Cəbhəyə gedənlər, cəbhədən qaydanlar. Gedənlərin arxasınca sızlayan ürəklər, nigaran baxışlar, qaydan qara məktublar, yaralı insanlar. 5 yaşı vardı müharibə bitəndə. Müharibədən sonraki o qıtlıq illərində məktəbə getdi. Oxudu, universitetin filologiya fakültəsini bitirdi. Lənkərana təyinat aldı. 3 il müəllim işlədi. Amma meyli başqa bir istiqamətə yönəlmişdi. Televiziya, mavi ekran. Onun cazibəsi hər şeydən qüvvətli idi. Əməkdar incəsənət xadimi. Professor, tarixçi, alim Elşad Quliyevdən danışmaq bir televiziya təşkilatçısından, nəzəriyyətçisindən və unikal şəxsiyyətdən söz açmaq deməkdir. Hələ Sovet dövründə Azərbaycan televiziyası qazandığı uğurlara görə 18-ci yerdən 4-cü yerə qalxmışdı. Bu uğurun, bu nailiyyətin səbəbkarı isə Elşad Quliyev idi. Məhz onun əməyi, fədakarlığı İşi dərindən bilməsin nəticəsində idi ki, Azərbaycan televiziyasına bütün müttəfiq respublikalarda, eləcə də Moskvada yaşıl işıq yanardı. İnsan özü bir möcüzədir. Ona verilən ömür payında kimisi adi bir xətt üzrə həyatına davam eləyir, kimisi böyük arzular, ideallarla yaşayır və onu həyata keçirir, kimisi isə zaman anlayışının fövqünə yüksələrək, əsrinin deyil, bütün çağların adamı olur. Bir çoxları televiziyanın qızıl dövrünü Elşad Quliyevin adı ilə bağlayır. Əməkdar incəsənət xadimi Professor Elşad Quliyev həyatını bütünlüklə televiziyaya həsr eləmiş bir şəxsiyyət idi. Ötən əsrin 70-ci illərində televiziyada tərcüməçi olaraq fəaliyyətə başlayan Elşad Quliyev sədr vəzifəsinə qədər yüksəldiyi illərdə bütün istedadını, zövqünü, qüvvəsini, həyatını bağladığı sevimli işinə həsr eləmişdi. Zaman ötdükcə Elşad Quliyevin, yəni mənim atamın yoxluğunu mən daha çox ağrılı və daha təsirli hiss edirəm. Çünki zaman ötdükcə məyarlar dəyişir, müəyyən həyata baxış dəyişir, müqayisələr olunur, müəyyən faktlar, müəyyən hadisələr. Mən daxilən həyəcan keçirirəm və belə qənaətə gəlirəm ki, bu insanda oradan da bir çox məqamları, anları, hadisələri qabaqcadan hiss edirdi, bilirdi. Elşad Quliyev, onun həyat və fəaliyyətinin peşəsinə olan münasibəti bir sözlə ifadə etsək, heç şübhəsiz bu kəlmə telefenomen olar.
Ötən əsrin 80-ci illərində Astevet texniki və yaradıcılıq parametrlərinə görə SSRİ miqyasında 14-cü yerdən 4-cü pilləyə yüksəlməsi də məhz onun adı ilə bağlıdır. Bu, adi bir statistik göstərici deyildi. Azərbaycandan ərazisinə görə böyük və inkişaf etmiş respublikaları teleradio məkanında qabaqlaya bilmişdik. Bugünlər biz Azərbaycan televiziyasının 65 illiyini qeyd edirik. 65 ildə çox insanlar gəldi, keçdi bu televiziyadan. Amma elələri oldu ki, qaldı. Bunların içində həm yaradıcı işçilər var, həm texniki işçilər var. Televiziyada hər hansı bir uğuru qazanmaq üçün təbii ki, bu işi komandanın peşəkarlığı çox mühüm şərtdir. Amma burada bir amil də var, bunu bəzən biz unuduruq. Bax, bu komandaya bir rəhbərlik edən, idarə etməçilik mexanizmi. Rəhbər kimdir? Bu 65 ildə mən səhv eləmirəmsə bir 10-11 nəfər burada rəhbər vəzifədə işləyib, şirkətə bir vaxt komitədə adlanıb bu quruma rəhbərlik edən müxtəlif adamlar olub. Burada da idarə etməçilik məktəbindən söz düşəndə, idarə etməçilik məharətindən danışanda mən Erşad müəllimin dövrünü bir ideal bir dövr kimi xatırlayıram. Hər bir yeni kütləvi informasiya vasitəsi öz sələflərindən tez yayılır. Əgər kütləvliyi qazanmaq üçün mətbuata əsrlər lazım olmuşdursa, televiziya çox milyonlu auditoriyanı böyük sürətlə əldə eləmişdi. Professor Ənvər Bağırov. Əlbəttə, mən deyə də bilərdim ki, televiziya mənim üçün tali yoludur, mənim üçün məhəbbətimdir, bütün mənim həyatım televiziyaya bağlı olub. Amma bir insan ki, televiziyada demək olar ki, özünün 25 yaşından ta bugünə qədər ömrünü keçirib, yəni mən televiziya deyəndə təkcə onun praktiki fəaliyyəti nəzərdə tutmuram. Praktiki fəaliyyətdən sonra da bu davam elədiyinə görə etdim. Mən belə düşünürəm ki, artıq həyatda olan hadisələrə, faktlara, situasiyalara baxanda, fikirləşəndə məhz televiziya kateqoriyalarla fikirləşirsən, düşünürsən. İllər ərzində qazanılan təcrübə öz sözünü təkcə efirdən söyləmirdi. İki kitab yazdı Erşad Quliyev. Televiziya iki əsrin ayrıcında, Televiziya nəzəriyyə inkişaf meyilləri. Bu kitablar həm də jurnalistika fakültəsinin tələbələri üçün əvəz olunmaz dərslikdir. 2004-cü ilin mart ayında nəşr olunan Televiziya nəzəriyyə inkişaf meyilləri adlı kitab haqqında görkəmli şair Vaqif Səmədoğlu demişdi. Erşad Quliyevin insani burulğanı, bəzən şəxsiyyət faciəsi, könül, qəlb, intellekt dramları bu kitabın arxasındadır. Bu kitabı Iceberg-ə bənzədirəm. Erşad müəllim mənim həyatımda, taleyimdə çox qəribə bir rol oynayıb. İlk əvvəl məni işə götürən o olub, amma bu işə götürülmək prosesi bir müddət ləngidiyinə görə mən həmişə içərimdə Erşad müəllimə qarşı bir, bilirsiniz, belə bir inciklik gəzdirirdim ki, niyə axı? Mən universiteti fərqlənməklə qurtarmışam, artıq radioda çıxış edirəm, televiziyada süjetlərim gedir, qəzetlərdə yazılarım gedir, amma bu hər dəfə mənim işə götürülmək prosesim gələndə bir Lətif müəllim var idi, kadrlar şöbəsinin müdürü, deyirdi ki, ged Erşad müəllimin yanına. Mən də gəldim ki, Erşad müəllim, bəs mən sizə nə vaxt işə götürəcəksiniz? Deyirdi ki, hələ biraz gözlə. O günlərin bir günündə Lətif müəllim məni çağırdı yanına, dedi ki, bəs ərizə yaz, səni işə götürürük. İnanırsınız, mən sevincimdən o pləkənləri necə qalxdım, o ərizəni necə yazdım və ondan sonra mənim Erşad müəllimə münasibətim tamam dəyişdi. Və nəyə görə dəyişdi, soruşacaqsınız, deyim. Mən başa düşdüm ki, o məni sınaqdan keçirirmiş. Televiziyanın insanların psixologiyasına təsirini ayrıca bir tədqiqat sahəsi hesab eləyən Professor Erşad Quliyevə görə, televiziyanın psixoloji planda inkişafının istiqamətlərinin müzakirəsində auditoriya ilə qarşılıqlı əlaqə, ünsiyyət üzərində dayanmaq gərəkdir. Tamaşaçı auditoriyasının fəallığının artması,
onun marağı, rəyi, rəğbəti nəzərə alınmalı, hətta aparıcıların seçilməsində belə buna diqqət yetirilməlidir. Bir jurnalist kimi mən xoşbəxtəm ki, mən ilk mükafatımı məhz Elşad Quliyevin əlindən almışam. Biliş Marifçilik Cəmiyyətinin sədri işlədiyi vaxtlarda bir gün məni dəvət elədilər həmin cəmiyyətə. Dedilər, sənin jurnalist fəaliyyətin qiymətləndirilib. O vaxta qədər mən heç bir yaradıcı təşkilatdan, Jurnalistlər İttifaqından, Yazıçılar Birliyindən, hansısa bir qəzet redaksiyasından heç bir mükafat almamışdım. Və bu mənim həyatıma bir işıq saçdı. Məhz o hadisədən sonra müxtəlif mükafatlar, təltiflər məni izləməyə başladı. 50 ilə yaxındır mənim taleyim televiziya ilə bağlıdır. Yəni bu sözləri deməyə haqqım var. Və ben televiziya fəaliyyətimin də başlamağıma səbəb Elşad müəllim olub. Elşad müəllim onun da sədri deyildi. Sədrin müavini idi. Mən də radio ilə o vaxt əməkdaşlıq eləyirdim. Məni görmüşdü, tanımışdı. Və televiziya cəlb elədi. 60-cı illərin sonu 70-ci illərin əvvəlində bir gənclik gəlirdi, bir nəsil. Heydər Əliyevin Respublika rəhbərliyi ilə bir gənclər üçün də bir qapı açılmışdı. Elşad Quliyev də bax, televiziya məkanını gənclərin üzünə açan insanlardan idi. Yeni-yeni verilişlər başladı, Tələbə Klubu, 7-ci qitə və s. verilişlər. Bu da gənclər təşkilatı mövzusuna görə deyil, bunların yaradıcı işçiləri də, aparıcıları da gəncləridir. Bax, belə verilişlərdən birinə də Tələbə Klubuna mən bir aparıcı kimi gəldim. Sonra başqa verilişlər oldu və burada əsas təşəbbüskar, dedim ya, təşəbbüs Elşad müəllimdən gəlmişdi. O izləyirdi mənim hər addımımı və yanına çağırırdı bir gənc bir jurnalisti. Öz təşəkkürünü də bildirdi, uğurlarını, nöqsanlarını da bildirirdi, bir ata kimi mən onları qəbul edirdi. O, televiziya rəhbərliyinə həyatın içindən gəlmişdi. Ona görə də yaxşı insanın düz sözün qədrini bilirdi. Elşad müəllim tolerant təbiətli, geniş təfəkkürlü əsl peşəkardır. Azərbaycan teleməkanında öz işini sevən ikinci belə bir adam tapılmaz. O qədər həssas insan idi ki, o vəfatını da hiss edirdi. Təxminən bir gün qabaq bizim Azərbaycan Film Kino Studiyasının operatoru rəhmətə getmişdi, Köçəri Məmmədov. Mən gəldim, ona dedim ki, belə biz operatorumuz rəhmətə gedib Köçəri Məmmədov, onu tanıyırdı. Çünki televiziyada çalışanda kino studiyanın bir çox operatorları da öndə idilər, onlar çəkilişlərə gedirdilər və elə bil ki, bu bir ailə idi. Televiziya ilə kino studiya o zaman bir televiziya vardı, ana televiziya, bir dənə də kino studiya vardı. Və bu iki təşkilat çox doğma idi bir-birinə. Ona görə də tanıdı, bir qədər də kövrəldi və mən dedim ki, mən yəqin ki, bir süyün gedərəm üçünə. Mənə dedi, yox, qətiyyən, sən bugün get. Çünki bir süyün bizdə hüzur olacaq. Mən qayıtdım ki, bu nə sözdür sən deyirsən? Dedi, yox, mən sənə deyirəm, get. Mən təbii ki, getdim, iştirak elədim dəfnində. Səhv eləmirəmsə, bu ayın 26-sı idi, mayın və 27-si. 26-sından 27-sinə keçən gecə, demək, Elşad müəllim rəhmətə getdi. Yəni, o hətta öz vəfatını, öz ölümünü də hiss edirdi. Teatr asılqandan başladığı kimi, televiziyada proqramlaşmadan başlayır deyən Elşad Quliyev, efir siyasətinin tətbiqi və təyini sayəsində də özünə xas məktəb yarada bildi. Zamanın nəbzini tutmaq, tamaşaçıların zövq və tələbatını öyrənmək bu məktəbin əsas peşəkarlıq prinsiplərindən idi. 90-cı illərdə xalq hərəkatı ki başladı, vaxtı ilə bəzi rəhbərlər qorxub öz qınağına çəkilsələr də, Elşad Quliyev də məhz həmin illərdə öz vətənpərvərliyi, vətənə sadiqliyi, millətə sadiqliyi ilə seçildi. Azərbaycan Mərkəzi Komitəsində bir müşavirə keçirilir. O vaxtçı rəhbərlərdən biri Elşad Quliyevə acıqla deyir, sən Moskvada təhsil almışsan, sən niyə icazə verirsən ki, sənin televiziyanda Sovet ordusunun, Sovet əsgərinin, Sovet hökumətinin əleyhinə söhbətlər səslənir, sujetlər göstərilir. Gözləmək olardı ki, Elşad Quliyev sakit dayanar, amma o çox təmkinlə, qətiyyətlə belə bir cümlə işlətdi. Mən haqsıza haqlısan deyə bilmərəm. Bax, bu cür ləyaqətin, bu cür vətənpərvərliyin, bu cür məziyyətin sahibi idi Elşad Quliyev. Üç nəfər şəxs gəlib
bir qumbarayla olacaq bir yerdir de o enerji deməli blok. Oranı sıradan çıxardıb ki bu işdə olsun. İndi burada bizim tərəfin şəxsləri də olub, adamları da olub. Bunlar hamısı yoxlanılıb dövlət prokurorluğu tərəfindən. Hərbi prokurorluq tərəfindən daha doğrusu. TTK tərəfindən, başqa orqanlar tərəfindən və kimin nə günahı var hamısı orada bilinir, deyilir, tutar. İndi ayrı-ayrı şəxslər, adamlar, qüvvələr bundan müxtəlif siyasi dividendlər qazanmaq istəyirlər. O da artıq boş şeydir. Bu dövrü keçib gedib. Qiymət budur. Və burada cürbəcür versiyalar demək ki, bunu kim partlatdı, nədər partlatdı? Bunu partladan məlumdur ki, DTK-nın xüsusi deməli dəstəsinin adamları partladı. Partladılar ona görə ki, televiziyanın işləməyi lazım deyildi onlar üçün. Onlar istəmirdilər ki, informasiya geçsin əhaliyə, respublikadan kənara geçsin. Yüksək intellekti, mədəniyyəti ilə İlşad Quliyev əsl televiziya adamı idi. Onunla həmsöhbət olanlar, ünsiyyət saxlayanlar, İlşad müəllimi gözəl insan, işinin sahibi, peşəkar kimi hələ də xatırlayırlar. Professor Telman Əliyev yazır. İlşad müəllim kabinetə sığmayan yaradıcı adamdır. Fikrimcə, Adil İskəndərov teatr üçün kim idisə, İlşad Quliyev də televiziya üçün odur. İlşad müəllim təbii ki, özü profesional idi. Düzdür, rus dili və ədəbiyyatı müəllimi idi. Amma illər boyu televiziyada işləməyə ona imkan vermişdi ki, sözün qədrini bilsin, jurnalistin qədrini bilsin. Təkcə kamera qabağında bugün dayandıq, qəşəng göründük deyil. Sözümüzlə, hərəkətimizlə, əxlaqımızla, insanlara münasibətimizlə, obyektə münasibətimizlə, obyekti doğru düzgün öyrənməyimizlə, sözü düzgün tələffüz eləmək qabiliyyətinə malik olmağımızla, hər bir insanın öz dilində danışmaq bacarığı ilə bərabər onun iç dünyasını açmaq şansımızla biz fərqlənirik başqalarından. O vaxt bizi bu iynədən sapdan keçirən insanlar düşünürdülər ki, nə vaxtsa biz onların əvəzinə bu şirkətin, bu qapalı sahibdar cəmiyyətin, mən işə qəbul olanda komitənin şərəfini qorumağı bacarmalıyıq. İlşad müəllimin ən böyük keyfiyyəti o idi ki, işçiyə qiymət verə bilirdi. İşçinin arxasında da dayana bilirdi. İşçiyə yol göstərərdi. Hər hansı bir işçi onun qapısını açıb içəri girə bilərdi. Hər kəsin gözünə dik baxa bilərdi. Hər kəsi dinləməyə qabiliyyəti çatırdı. Və hər kəsə məsləhət verməyə ağlı da yetərli idi. İlşad müəllimlə işləmədiyim vaxtlarda da mən ondan tez-tez görüşərdim, əlaqə saxlayardım. Bir çox məsələlərdə məsləhət alardım. İlşad müəllim hər zaman televiziya mənim məhəbbətimdir deyərdi. Televiziyaya peşəkar münasibətlə yanaşar, tənqid etməkdən belə çəkinməzdi. Belə bir deyim var. Gördüyün işə düşmən gözü ilə bax ki, ona dost gözü ilə qiymət versinlər. İlşad Quliyev əməkdaşlara, verilişlərə bu cəhətdən yanaşmağı tövsiyə edirdi. Avropada Ümum Avropa televiziyası yaratmaya çalıştılar. Dil problemleri çıxdı ortalığa. Ne formada, hansı dildə, neçə dildə, yahut titrlərlə vs. Pula keçəndə, valyutaya keçəndə. Görürsünüz, bir il bu söhbət getdi, təzə valyuta çıxdı və bu günləri dünyanın ən güclü valyutalarından biridir. Amma televiziyaya baxıb görürsünüz, niyə? Nə qədər problemləri çıxdı. Çünki niyə? Biz bir şeyi başa düşməliyik. Gəlin peykdə göstərilən kanallara baxıb anlanmayaq. Hər bir Avropa dövlətinin özünün milli kanalları, milli sərvətlərinin qorunub saxlanmasına, onun inkişafına, gələcək nəsillərə çatdırılmasına xidmət edir. Folkloru, etnografiyası, tarixi. Biz bunları unutmamalıyıq. Cəmil Əlibəyov yazırdı ki, əgər televiziyada işləmək istəyən, televiziyaya gəlmək istəyən, o qapını açmaq istəyən varsa, birinci növbədə İlşad Quliyevin kitablarını, mən deyərdim, dərsliklərini oxumaq lazımdır. Yəqin ki, indi bu kitablar ali məktəblərdə tələbələrə öyrədilir. Çünki mütləq qapını açmaq üçün, televiziyaya gəlmək üçün
Bu metodları öyrənmək lazımdır. 90-cı ildə başqa bir kitabı çıxmışdı Elşad müəllimin. Yadımdadır, Vaqif Səmədoğlu Elşad müəllimin kitabları haqqında deyirdi ki, mən elə bilirdim ki, televiziya haqqında nəsə bilirəm. Elşad müəllimin kitablarını oxuyandan sonra gördüm ki, mən televiziya haqqında heç nə bilmirəm. Elşad müəllimin belə bir fikri var ki, dövlətin qüdrəti kütlənin şuurluğundadır. Kütlənin şuurluğu isə bilginin, məlumatın əsasında yaranır. Bu bilgini, bu məlumatı isə kütləyə ötürən informasiya vasitələri, mətbuat orqanları və televiziyadır. 90-cı illərdə Bilik Maarifçilik Cəmiyyətinə sədrlik elədi. Azərbaycan qəzeti ilə Bilik Cəmiyyətinin birgə dəyirmi masalarını keçirdi, problemləri dilə gətirdi. Televiziya Akademiyası yaratmaq onun arzusu və təşəbbüsü idi. Televiziyadan kənar qaldığı bir dövrdə də naqisliklərə laqeyd qala bilmir, ictimai xadim kimi sözünü deyirdi. 1993-cü ildə ölkəmizdə ilk müstəqil televiziya kanalını, BMT-ni yaratdı. Cəmi bir illik fəaliyyəti dövründə yeniliyi, peşəkarlığı ilə seçilən bir kanal oldu. Seçənici illərdə o vaxt SSR-nin paytaxtı Moskvada Eydar Əliyev işləyərkən Nazirlər Sovetinin birinci müavini o məni öz yanına dəvət etmişdi və orada televiziyamızın inkişafı haqqında söhbət açdı. O dedi ki, müəyyən vəzifəli adamlar sizi qərbə çəkəcəklər. O biri qismi şərqə çəkəcəklər. Sən nə o tərəfə ged, nə bu tərəfə ged. Orta ilə ged. Görürsünüz, hələ o zaman Sovet dövründə bugünkü problemlərimizi bu görürdü. Yəni, bugün də biz həmən dilemmanın qarşısındayıq. İnkişaf yolumuz qərbə getməlidir, yoxsa şərqə getməlidir. Bir qism deyirdi şərq, bir qism deyirdi şərq. Və yenə də həmən o sözləri yada salıb, mən böyük məsuliyyətlə deyə bilərəm ki, biz şübhəsiz ki, qərb doğru getməliyik. Amma bizim gedişimiz, bizim inkişafımız milli fundament bazasında olmalıdır. Bizim televiziyamızın müxtəlif dövrlərdə müxtəlif sədrləri olub. Bu möhtəşəm sırada Elşad Quliyev seçilən, təriflənən, dəyərləndirilən, sevilən sədrlərdən olub. Çox sərraf idi. Seçimi o qədər gözəl aparırdı. Onun vaxtında yaradılan verilişlər, onun vaxtında efirə gedən müxtəlif proqramlar bir sözü təsdiqləyirdi. ASTV yeganə telekanaldır ki, ailəlikcə ona baxmaq olur. Bu gün bu ənənə uğurla davam edir. Bir qürur, bir ehtiram hissi olaraq deyirəm ki, ruhu şad olsun Elşad müəllim, sizin ənənələriniz yaşayır. Biz onu davam etdirməyə çalışırıq. Düzdür, o 30 ildən artıq bir müddətdə Azərbaycan televiziyasında çalışdı. Müxtəlif təltiflərə layiq görülməklə bərabər, həm də bəzən haqsız tənqidlərə, işdən çıxarılmalara da məruz qaldı. Düzdür, özü istefa verirdi, amma hər halda onu işdən getməyə qoymamaq olardı. Amma yenidən Elşad Quliyevi televiziyaya dəvət edirdilər. Çünki Elşad Quliyevin dediyi bir ifadə var. Televiziya onun həyatı, televiziya onun məhəbbəti idi. O başqa sahədə bəlkə də bu dərəcədə uğur qazana bilməzdi. Təqvimdə 2008-ci ilin may ayıdır. Əməklər İncəsənət xadimi Elşad Quliyevin səhhəti günü-gündən pisləşirdi. Əbədi ayrılığa bir həftə qalmış oğlu Cəmil Quliyevdən xahiş edir ki, ona Cəlil Məmmədquluzadənin hekayələrini oxusun, çünki mütaliədən ayrı düşməsi ilə heç cür barışmırdı. Sevdiklərindən ayrılacağını hiss etdikcə isə nəhayətsiz üzülürdü. Elşad Quliyevin xoşbəxtliyinin iki ünvanı vardı. Biri qəlbən bağlı olduğu ailəsi, digəri isə məhəbbəti adlandırdığı televiziya. Vəfat edəndə də çox belə təmkinli idi, çox sakit idi. Oturmuşdu kresloda,
Ve gece saat 2'nin yarısıydı. Yatabilmedi çünkü onu ağrılar incitirdi ve kresloda da rahmete gitti. Yani bu insanın son megamları da edebiyatla, musikiyle, mütalayla bağlıydı. Ve bilirsiniz, vefat etmemişten kabağdı. İstediği insanlara zeng edip onlarla vidalaşırdı. Onlarla söhbət edirdi. Etibar müəllimlə de Telli Pənah kızıya zeng eləmişdi. Onun hətta o zaman anası rəhmətə getmişdi. Təxminən bir qədər öncə ona başsağlığı verirdi telefonla. Onunla danışırdı. Yəni çox idi. Adamlar ansıları ki ürəyib. Hətta belə insanlar vardı, ondan qaçırdılar, gizlənirdilər. Telefonlara cavab vermək istəmirdilər. Elə bilirdilər ki, onlardan nəsə xahiş eləyəcək. Amma o sadəcə onlarla vidalaşmaq istəyirdi. Vidalaşmaq istəyirdi, ürəyi onları istəyirdi. Çünki uzun illər bu insan onlarla işləmişdi. Çiyin çiyinə, təmasda olmuşdu. Ağrılı günlərini, gecəli günlərini, o zaman televiziya işçiləri veteranlar yadlarından yəqin ki çıxartmayıblar. Burada mavi işıqlar çəkilirdi. Onlar canlı çəkilirdi, gecələr çəkilirdi. Və televiziyanın kollektivi hamı bir yerdə idi, çəkilişlər aparırdılar. Çünki canlı idi efir, video yazı yox idi o zaman. Və həmin o mühit işçiləri, insanları bir-birinə birləşdirirdi, mehribançılıq vardı. O, bu ailənin bir tərkib hissəsi özünü hiss edirdi. Ona görə də o zəng edirdi müəyyən insanlara, onlarla vidalaşırdı, danışırdı. O demirdi ki, mən gedəcəm, sağ olun. Amma onların səsini eşitmək istəyirdi. Ömür, fani dünyada insana verilən bir fürsətdir. Bu fürsəti dəyərləndirmək, ömrün, həyatın qiymətini bilmək, yenə də faili muxtarın, insanın öz əlindədir. Ustad Şəhriyar demiş, bilsinlər ki, adam gedər, ad qalar. Yaxşı, pistən, ağızda bir dad qalar. Elşad müəllim şərəfli bir həyat yaşadı. Özündən sonra iz qoyub, ürəklərdə məhəbbət saxlayıb getdi.